İyulun 11-də Təhsil Nazirinin müavini Məhəbbət Vəliyeva, millət vəkilləri, ictimaiyyət və kiv nümayəndələrinin iştirakı ilə ümumi təhsil müəssisələrinin müəllimlərin işə qəbulu üzrə müsabiqənin keçirildiyi Azərbaycan Texniki Universitetinin idman zalına mediatur təşkil edilib. Mediaturda qonaqlar müsabiqənin test imtahan mərhələsinin gedişini yaxından izləyib, təşkilatçılara bir sıra suallar ünvanlayıb. Mediatur zamanı bildirilib ki, müəllimlərin işə qəbulu üzrə müsabiqənin test imtahan mərhələsində 48204 namizəd iştirak hüququ qazanıb. İmtahanların 4-cü günündə ingilis dili müəllimi olmaq istəyən namizədlər imtahan verir. Bugünkü imtahanda 3280 namizədin iştirakı gözlənilir. Qeyd edək ki, iyulun 8-dən etibarən start verilən müəllimlərin işə qəbulu imtahanları iyulun 24-ünədək davam edəcək. Mediaturda iştirak edən ictimaiyyət nümayəndələri imtahan prosesi ilə bağlı fikirlərini bizimlə bölüşüb. Azərbaycan İngilis Dili Müəllimlər Birliyinin rəhbəri Rəqsana Məmmədova imtahan prosesini yaxından izlədiyini və müəllimlərin imtahan verməsi üçün maksimum şərait yaradıldığını deyib. Böyük bir auditoriyada bu isti yay günlərində həm istər texniki baxımdan belə bir şərait yaradılması, həm də suallara mən baxdım, sualların müəllimlər üçün cavab vermək imkanında olması necə şəffaf bir şəraitin yaradıldığından xəbər verir. Və eyni zamanda müəllimlərin üzündə mən heç bir qorxu görmədim. Mən bir-bir müşahidə elədim müəllimlərin əksəriyyətini imkan daxilində və gördüm ki, onlar sərbəst şəkildə sualları cavablandırmağa çalışırlar və iştirakı təhsilə olan inamı, etimadı həddindən artıq artırmışdır. Çünki ədalətli, şəffaf şəkildə keçirilən bu şəkildə imtahanlar bizim təhsil sisteminə daha bacarıqlı müəllimlərin, daha keyfiyyətli, yüksək balla gəlməsinə şərait yaradır və digər insanlara da, yəni müəllimlik peşəsinə artıq həvəsləndirir. Mediaturda iştirak edən Azərbaycan xalq artisti Nurəddin Mehdixanlı da imtahan prosesindən razı qaldığını bildirib. Təhsil müəssisələrində çalışacaq müəllimlərin bu şəkildə seçilməsini təqdirə layiq xalq kimi qiymətləndirib. Təhsil ümumiyyətlə hər hansı bir millətin taleyini həll edən çox ciddi bir sahədir və bir millət nə qədər faydalı, səmərəli təhsil alırsa, o millət həmişə irəlidə gedir, inkişaf eləyir. Və bu günləri əslində o hadisə baş verir bugün burada. Bizim işə qəbulla bağlı müəllimlər imtahan verirlər, 90 dəqiqə ərzində 60 suala cavab verməlidirlər və yaxşıların yaxşısı seçilməlidir. Bu günləri yaxşıların yaxşısının seçilməsi ilə bağlı və Azərbaycanda təhsil sahəmizin daha da inkişaf etdirilməsi ilə bağlı və yaxşıların təhsil müəssisələrinə göndərilməsi ilə bağlı dövlətin xüsusi diqqəti var, xüsusi strategiyası var və bu məni bir Azərbaycanlı kimi çox sevindirir və çox arzulayıram ki, bu günləri orada imtahan verənlərin içərisindən yaxşıların yaxşısı seçilsin və biz sabahımız üçün, dövlətimizin sabahı üçün, millətimizin sabahı üçün daha arxayın və rahat yaşaya bilək. Qeyd edək ki, imtahan mərhələsində keçid balını toplamış namizədlər 8 vakant yer seçə biləcəklər. Namizədlərin vakant yerləri yerləşdirilməsi elektron ərizələrində qeyd etdikləri seçim ardıcılığı gözlənilməklə aparılacaqdır. Vakant yerləri seçim edən namizədlər müsabiqəyə dəvət ediləcək.